Sabahınız xeyir dostlar. Biz hal-hazırda Balakənə gedirik. Birazdan çıxırıq. Fuad dayıdı, mənəm, İbrahim və 1 milyon uşaq. Hal-hazırda uşaqlar, elə bir səs eləmək. Bəli. Hər xalqdan nümayəndə var. Davay. Welcome to... Ne oldu deyilər? Saatlar. İbrahim. O yanda kızlar çaktın mı, çaktın var. Kızlar var, çekelim mi? Milli mentaliyetlere bulur verir. Ama Fuat dayını çekirim. Fuat dayını limitsiz çekiyor. Takım gerek olan kim iki derim. Neski bak arkaya bir iş. Bəli. Qaramara koşulu gelmiyor. Bütün ayna ben. Salam hürmetli. Biz hal-hazırda Ehsan orada sigiyi çekirim. Salam, salam. Biz gəlib çatdıq Balakənin mədəniyyət evindəyik hal-hazırda. Bəli, o da icra. Şey gözləyirəm, zəhərli vərdişlərdən uzaqlaşsın. Abla, bax, üstünə yazıqlar ki, orada sigiyə çəkmək sizin sağlamınıza ziyan vurur. Bunu Səhiyyə Nazirliyi də xəbərdarlıq edir, Təhsil Nazirliyi eləmir, amma eləsin. Amma eləyə dursun, getdik. Çəkmirəm, çəkən deyiləm. Bizi çay süpürəsində dəvət elədilər, amma biz burada çətin çay içə bilərik. Adam insan sayına baxalım. Kəmçəl burada çay var. 1 milyonlu adam var. 1 milyonlu adam var, açın. Hoş gördük. Salam birikim, hoş gördük. Salam diyeceğiz. Tədbirin keçiləsi zal deməli buradır. Kənanı gördüm. Əziz dostum, Kənan. Deməli, belə bir şey var burada. Saxta üzümlü. Bir üzüm götürdüm, gəl. Dəqiq üzüm var. Üzüm istəyirsiniz? Qovmuyor. Oxşuyor mu? Hey, hey. Üzüm. Götür. Üzüm. Üzüm götür. Fanta üzüm hava bir tane. Məşq prosesi gedir hal-hazırda. Ucadan denem biraz. Akşama bozbaş asmışam, çaşıb qazanı boş asmışam. Deyir ki, aşbaz Abbas aş asmış, asmışsa da az asmış. Akşama bozbaş asmışam, çaşıb qazanı boş asmışam. Deyir ki, dəyirmana girdi köpək, dəyirmançı vurdu kötək. Bilmədim, kəpək yedi köpük köpək, ya kötək yedi köpük köpək. Keçilər köçürdülər, küçədən keçirdilər. Küçük açdı küçəyə, keçirəm, keçidi küçəyə. Hamı gülür küçəyə. Bu balda bax, Getdim gördüm bir kolda iki karkol kürkü yırtık kirpi var. Biri erkek karkol kürkü yırtık kirpi, o biri dişi karkol kürkü yırtık kirpi. Erkek karkol kürkü yırtık kirpi, dişi karkol kürkü yırtık kirpinin kürkünü yamaktansa dişi karkol kürkü yırtık kirpi, erkek karkol kürkü yırtık kirpinin kürkünü yamıyordu. Aklıma gelen anlaştım ben. Dedim haber ver bu berber niye berber verdi sen dedi bu berberin atası berber ben berber atam berber berber ben düşün ben bu berber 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 eğer bu berberin atası berber ben berber atam berber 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 nefesim çatmadı berber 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 meşk edirik meşk ben kime soğuşuyorum Avrupalılarım da şimdi soğuşuyorum kesinlikle narat narat Getdik, birazdan biz başlayırıq. Getdik. Necəsən dostum? Yaxşı görsən, deyibsən. Kəndə içəcəksən, həyəcanlısan. Həyəcan olmasın. Aferin. Uğurlar sizə. Buyur.
Sizin öz saçınız mı? Qəşəng görsəniz. Deməli, burada bir nəfər var. Sən gəl görün. Sən adın necədir? Səmid. Səmid. Sənin YouTube kanalın var deməli, elə mi? Adın nədir? Səmid İskəndərov. Səmid İskəndərov. Səmid İskəndərov abunə ol. 4, 1, 2. Burada bir yerə qoyacam bir yerə. Sən kanalın. Deməli, regionlar. Mən abunə ol. Rezaməyə kim peçat vurduracaqsa? Rüfət. Rüfət. Kim peçat vurduracaqsa ikinci mərtəbəyə. Direktör otağına yaxınlaşında. Rüfət Kerimov. Allah. Ezamiyə bələdiyyə peçat vurmaq üçün. Amancı abunə ol. Amancı. Nurlan Cəbrayılov, kanalı. Nurlan Cəbrayılov adamın oğlu. Avdaş ilə genel. Çatdırma olan şeydir mi? Biz hazırıq. Ama onlar hazır değil. Siz bizi gözləyin. Biz yaxında gələcəyik. Gələcəyəm, gələcəyəm. Ay, görün də, incə sənə et, özüm ölüm. Onda deyil, nə gəldi sənə? Elə bir şey. Ya bizim xalqlarımıza yaxınlaşaq, onların fikirlərini alın. Açsınız mı? Buraya xanım. Siz nə deyə bilərsiniz kameralarınıza? Həyəcan olmasın, yaxşı olacaq. Mən düşünürəm ki, yaxşı olacaq. Siz nə sahnələr gördünüz? Həyəcanlanmayın. Çox sağ olun. Bu sizin gözlərinizi gözləyir. Bitdən baxanda? Hazırdır. Bitdən baxanda mı? Bitdən baxanda mı? Sən. Hazırsan? Ha. Sen yaxşı rəqs oynayırsan. Sən görmüşəm mən səni. Əl eləyim. Teşəkkür olsun. İmidi rəqs atsan. Əl eləyim, video çəkilir. Əl eləyim. Hansam hızlar, yeni və sof. Teşəkkür olsun. Sən tanımıram. Sof. Bir daha sof. Bir daha. Getdik burada da məşk edir. Oh.
Koyma, ne video çekeyim.